Salam dəyərli izləyicilər. Hər vaxtınız xeyir olsun. Bu gün biz sizinlə yatmağa aid olan ifadələri öyrənəcəyik. İlk öncə öyrənək ki, biz yatmaq istəyimizi necə bildirə bilərik. Bunun üçün khochetsa khochetsvelna svad edə bilərik. Məsələn deyirik ki, ya khachu spət. Mən yatmaq istəyirəm. Daha sonra isə khochetsa za khochetsa bu feillərdən istifadə edə bilərik. Deyə bilərik ki, мне хочется спать. Bu iki cümlə arasında fərq ondan ibarətdir ki, я хочу спать ümumiyyətlə deyirik ki, mən yatmaq istəyirəm. Мне хочется спать artıq odur ki, mənim yuxum gəlir. Bir də biz belə bir söz işlədirik danışıqda ki, yuxum tökülür. Onda biz deyirik, у меня глаза слипаются. Daha sonra biz yatmağa gedərkən lajitsa, ensvedə, lech sv, spayt bu feillərdən istifadə edirik. Məsələn deyirəm ki, laju spayt. Yatmağa gedirəm. Əslində lajitsa, yəni uzanmaq deməkdir. Sadəcə biz Azərbaycan dilində bu cür deyirik, yatmağa gedirəm. Belə soruşuram bir də, ana uje liqla spayt O artıq yatmağa getdi, yəni burada nəzərdə tutduğum odur ki, o artıq yəni uzanıb yerindədir, yatmağa hazırlaşır. Bir də var "za спать", "zaснуть" feili. Bu feillər də yuxuya getməkdir, yəni yuxulamaqdır, daha doğrusu. Məsələn, deyirəm ki, "он заснул за столом". O masa arxasında yuxuladı. Və buna bənzər sinonim saylan usnut feili də var ki, biz belə də deyə bilərik ki, on usnul za stolom. İkisinin arasında çox kiçik bir fərq var. Zasnut yuxuya gedərkən ilk o, bir neçə dəqiqəni göstərir. Usnut isə daha dərindən artıq yuxuya dalmaqdır. Artıq yatmaq deməkdir. Yəni sinonim olaraq biz deyirik ki, on spit za stolom о маса архasında yatır. Daha sonra biz yuxuya gedərkən yuxu görürük. Yuxu görmək deyilir ya biz видеть увидеть во сне bu frazadan istifadə edirik. Məsələn deyirəm ki, пачки каждую ночь вижу тебя во сне. Deməy olarkı hər gecə səni yuxuda görürəm. Bir də var сниться приснится feili. Bu felin elə özü yuxuda görmək mənasını verir. Yəni qarşısında artıq bir də vasniya sözünü işlətmirik. Məsələn, "Paksti kajduyu noch ty snish'sya mne." Deməy olarkı, hər gecə sən mənim yuxuma girirsən. Daha sonra yuxuda sayıqlamaq olur. Sayıqlamaq "bredit" deməkdir. Məsələn, cümlədə işlədirik: "Nochyu ty bredila vo sne." Gecə sən yuxuda sayğılıyırdın. Bundan başqa yuxuda xoruldamaq mümkündür. Bu da khropet felidir. Məsələn deyirəm ki, "Kto etotak gromko khropet." Kimdi belə möhkəm xorulduyur. Bundan başqa yuxuda gəzmək mümkündür. Belə insanlar var ki, yuxuda gəzirlər. Bunu khodit vosne ifadəsi ilə deyirik, həm də yuxuda gəzən adama deyilir lunatik. Cümlədə işlədirəm. Раньше мой брат ходил во сне. Əvvəllər mənim qardaşım yuxuda gəzirdi. Bir də var daspat feili. Biz do prefiksikasını keçəndə onun bir mənalarından bu idi ki, müəyyən bir yerə qədər. İndi daspat feili də müəyyən bir vaxta qədər yatmaq mənasını bildirir. Məsələn, Вчера он пришёл очень поздно. İ da spal сегодня до 2 часов дня. Дünən o çox gec gəldi və bu gün günorta saat 2-yə qədər yatıb. Bir də paspatif feili var. Paspat isə bir az yatmaq mənasını bildirir. Buna bəlkə də mürgüləməklə tərcümə etmək olar dəyiq deyə bilmərəm, amma mürgüləmək də Azərbaycan dilində qısa bir müddət ərzindədir. Paspatsta, yəni müəyyən az bir müddət ərzində yatmaqdır. Məsələn, deyirəm ki, поспини много, если хочешь. İstəyirsənsə bir az yat. Bir də bu yuxu prosesindən başqa oyanma prosesi var. Oyanma da просыпаться, проснуться feilini deyirik. Сегодня я проснулась в 6 утра. Bugün mən səhər saat 6-da durdum. Oyandım. Bunu həm də sinonim kimi biz işlədə bilərik вставать встать felini. Сегодня я встала в 6 часов утра. Bugün mən yenə saat 6-da durdum. Amma встать ilə, yəni yataqdan durmaq mənasına gəlir. Проснуться - yana oyanmaq, встать - isə, yəni yataqdan qalxmaqdır, artıq ayaq üstə olmaqdır. Оытmaq feili isə rus dilində будить və разбудить. Məsələn, в детстве дедушка будил нас рано утром. Uşaqlıqda babamız bizi səhər tezdən oyadırdı. Əgər biz oyanmırıqsa, yatıb qalırıqsa, Yatıb qalmaq rus dilində проспатьdır. Məsələn, Вчера я проспал и опоздал на работу. Dünən mən yatıb qaldım və işə gecikdim. Bundan başqa rus dilində doyuncə yatmaq, istədiyin qədər yatmaq, yuxunu almaq feillərində biz diri, ataspatsa və vspatsa. İndi cümlələri deyəcəm, daha sonra isə fərqini deyəcəm. Не спала двое суток, хочу отоспаться. Veyahutda ya xarasho vyspalas'. Men yaxşı yatdım. Otospatsa feilin fərqi ondan ibarətdir ki, hansısa bir vaxt yatmamışıq və yaxud da çox işlənmişik, uyuxunu almamışıq, onun əvəzini, yəni biz uyuxunu yatırıq və onun əvəzini alırıq. Bu spatsa isə ümumiyyətlə, yəni yaxşı yatmaq mənasını bildirir. Yəni nəyinsə əvəzinə yatıb yuxunu almaq deyil, sadəcə olaraq yaxşı yatmışıq. Digər söz isə adlanır sanlevost. Sanlevost, yəni daimi olaraq yuxuya meyllilik, yatmaq istəyi. Məsələn, deyirəm ki, uminya xronicheskaya sonlevost. Xronicheskaya ya yəni ne khroniki, uzun müddət davam edən, yəni hər gün davam edən, artıq bu mənim ə, vərdişimə çevrilib, bir növ xəstəlik kimi, yəni daimi olaraq məndə yuxuya meyllilik var günün istəndən saatında. Mən nə qədər, yəni yatsam da, yuxumu alsam da, yenə də mənim hər zaman yuxum gəlir. Bu sözün antonimi isə adlanır bisonnitsa. U mənə bisonnitsa. Bu deməkdir ki, mən yata bilmirəm, yuxum gəlmir. Ee, i̇nsanlar var ki, yuxusuzluqdan əziyyət çəkirlər. Yəni nə qədər yorğun olsalar da, işləsələr də çox az yatırlar və ya udu yata bilmirlər. Bunun adı adlanır bisonnitsa. Bundan başqa bir də oyaq qalmaq feili var. Bu rus dilində deyilir: бодрствовать. Məsələn, deyirəm ki: всю ночь бодрствовал. Bütün gecəni, yəni yatmamışam. Eyniylə də bu sözün sinonimi var, belə bir frazadır: не сомкнуть глаз. Yəni gözünü yummamaq, qırpmamaq. Məsələn, deyirəm ki: всю ночь глаз не сомкнул. Bununla da bu mövzunun da sonuna gəldik, çatdıq. Sonda yenə çalışma olacaq, özünüzü yoxlamaq üçün. Sağ olun, növbəti dərsdə görüşənədək.